Gəncədə səhər saatlarında yaşayış evlərindən birində güclü yanğın olub. Kəpəz rayonunda qeydə alınan hadisə nəticəsində 3 nəfər ölüb. Bunlar 31 yaşlı Bahəddin Məmmədov oğlu, 14 yaşlı Turqay və qızı 9 yaşlı Mələk Məmmədovalardır. İlkin ehtimala görə yanğına evi isitmək üçün istifadə edilən elektrik sobasının naqillərində yaranan qısa qapanma səbəb olub. Hadisə nəticəsində ümumi sahəsi 160 kvadrat metr olan bir mərtəbəli 4 otaqlı evin yanar konstruksiyaları əşyalarla birgə tamamilə kül olub. Faktla bağlı təhqiqat aparılır. Səhər-səhər saat 6-ya işləmiş qalxdım. Baxdım ki, pajarın başında ışıqlar yanır. Tez yürə-yürə gəldim. Gəldim ki, deyirlər, atası, iki də balası, Mələk, Tunar. Bahadın içi deyib də yanıb. Gəldim ki, yoxdurlar. Aparıblar cəsətin adamı. Pajarından bir adam var idi, gedib bıraxa bilmərik içəri. Oğlanın bibisi gəldi, ağla-ağla çıxdıra getdilər balıcı.